Dəyərli müştərilərimiz, yeni bir evin çəkilişinə gəlmişik. Ev super bir yerdədir. Rahat Marketdən bura 150 metrə. Xudmani 2 maşınlıq həyəti. 3 otaq. Qardaş, 3 otaqlı ev neçəyə olsa yaxşıdır? 45 min manat. Evin içi ilə sizi tanış eləyəcəm. Evimizin qazı, işığı, şirin suyu, piti minutkası, hər bir şey var da qardaş. Gördüyünüz kimi. 5 daş kürsülüdür. Gördüyünüz kimi çox səliqəli. Maşın girəcək həyəti. Ya Allah, daxil olanda gördüyünüz kimi zal dostlar. Görürsünüz zal. Bu evimizin xudmani bir mətbəxi. Bu evimizin sanitar sanuzel qovşağı dostlar. Tam hazır vəziyyətdədir. Bu evimizin bir yataq otağıdır. Səliqəli, geniş. Bu da evimizin ikinci bir yataq otağıdır dostlar. Pəncərələr əsas odur ki, öz həyətinə açılır. Qiymətimiz dostlar 45 min manat, əlim yandı.